Yeni Xəbəri rəsmi YouTube kanalının dəyərli izləyiciləri hər vaxtınız xeyir videomuzu bəyənib yorumlarda dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Xəzər dənizinin Lənkəran rayonu sahillərinin nəzarətsiz ərazisində çimmək qadağan olunub. NES 24 az xəbər verir ki, bu addım son günlərdə rayon ərazisində dənizdə batan şəxslərin artması səbəbindən atılıb. Belə ki, Fövqəladə Hallar Nazirliyinin FHN, kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin Cənub Dalğıc Axtarış Qrupu Lənkəran rayonunun Sütəmurdov kəndi ərazisində nəzarətsiz çimərlikdə qabaqlayıcı tədbirlər görüb. Artıq çimərlikdə ət-çimmək qadağandır, ə-lövhələri quraşdırılıb. Eyni zamanda qadağan lentləri çəkilib, həmçinin dənizin içərisinə doğru 120 metr uzunluğunda 50 metr enində şarlar yerləşdirilib. Bu tədbirlərin dənizin digər nəzarətsiz ərazilərində də davam etdirilməsi nəzərdə tutulub.